Studiyada Namiq'in üzünə qarşı deyə bilmədiyim sözlər var. Bəri, necə deyərlər? Üzünə demək kimi olmasın, biraz səndən danışacağam. Çox gənc yaşlarından qələminə, sözünə, avazına, misrasına, boyuna, buxununa, baxışına, meyxanasına güvənirdi və sənət yoluna başlamışdı. Qarşılayaq Namiq Qaraçıxırlı. Başa irən bu millətin qabağında, başa irən bu millətin qabağında, mənə olunan hörmətin qabağında, mənə olunan hörmətin qabağında. Bu yolda nələrin olacağından, qarşısına kimlərin çıxacağından xəbərsiz addım-addım sakitcə irəliləyirdi. Mane olmağa çalışan çoxunu görməməzlikdən gəldi. Çəkilin, oturun yerinizdə. Mən qəlbi sevgidən yaralı olanlara rəvayət danışacağam, dedi. Qulaq asın cəmaat, mən danışım rəvayət. Bu adam bizi rəvayətə elə inandırdı ki, günü bugünə kimi Namiqin hər kəlməsinə, hekayəsinə, həqiqətinə, yazdığı hər mahnıya, oxuduğu hər nəğməyə, dediyi hər sözə inanırıq. Onsuz da həyatı haqqında da çox şeyi yaxşı bilirik. Keçmişi haqqında danışmayacağıq. Rəvayətdən səyahətə keçidi göstərəcəyik. Adı asan cəmaət, başlayır bir səyahət, bu rəvayət aləmi. Xeyli ömür sürmüşəm, çox konsertlər vermişəm. Keçdi xeyli zamanlar, gəzdim bir çox məkanlar. Gördüm çoxdur dəstəyim, yenə yarandı istəyim. Yenə konsertim olsun, salon alqışla dolsun. Gəzmər bir ünvanı, bütün Azərbaycanı. Və beləcə məşqlər başlayır. Qulaq asın cəmaət, mən danışım nəhayət. Bu məhəbbət aləmi, çoxsun dünyanın hər yerində, Azərbaycanın hər bölgəsində onu böyük məhəbbətlə qarşılayırlar. Səyahətlərinin də özəl anlarını sizə elə təqdim edəcəyik ki, gedə bilmədinizsə, elə bilin ki, elə orada musiqili səyahətə çıxıqsız. Bizim eşq bağçamızın gülləri soldu əbədi, açmayır gözlərimi, yaşını hər gün tökürəm. Bir ifaçı üçün, şair üçün, ruh adamı üçün elə bu sevgi ən böyük qazancdır. Böyükdən kiçiyə hamının saf, təmiz o sevgisi. Namiq səhnədə insanları əyləndirsə də, şən mahnılar oxusa da, özü pozitiv olsa da çox romantikdir. O məni qəlbimdən vurdu, durdu, ürəyim durdu. Danışan ruhu, yazan əli, söyləyən dili bəzən elə nəğmələr deyir ki, çaşıb qalırsan. Rəvayətdən səyahətə gedən o yol çox yağışlar, çox günəşlər gördü. Bu yolda qarşısına çıxan çox adamı tanıdı, çoxunu sildi, bəziləri ilə yol getdi, bəzilərini də ayağına dolaşmasın deyə yolundan itələdi. Amma bu yol çox uzundu, o hələ yol gedir. Yerini bilən, sözünü deyən, mahnıları ilə yaşayan və mahnıları ilə yaşadan, hörmət qazanan və heç vaxtda ulduzam deyib ancaq göydə parlayan adam olmadı. Üzünə demək istədiklərimin əksəriyyətini bax burada dedim. Amma indi də arxanca danışmaq kimi olmasın Namiq. Bunu mütləq deməliyəm. Yaraşığıva, xarizmava və o yazdığın sevgi sözlərinə də o qədər güvənirsən ki, bilirsən ki, çox xanım izləyicilərinin də beynində, ağlında, ruhunda canlandırdığı o ifaçı obraz məsələ sənsən. Bu da sənə başqa bir hava qatır.